Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 2020-ci ilin yanvar ayının 10-undan Cinayət Məcəlləsinin 178.3.2 maddəsi ilə Daxili İşlər Nazirliyi tərəfindən beynəlxalq axtarışa verilmiş Mahmudov Maqsud Soltanoğlu bu il iyul ayında Ukrayna Respublikası ərazisində tutulub. Bu barədə Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin birgə məlumatı yayıb. Sentyabrın 18-də o Ukraynadan Azərbaycana gətirilərək istintaqı təhvil verilib.